Bugünkü buraxılışımızı biz daha çox kino və kino xronikası üzərində quracağıq. Sirtaş ənənəvi olaraq yola saldığımız ilin yubilyarlarını xatırlayacaq. Yola saldığımız 2019-cu il yenə də yubileylər ilidir və ənənəvi olaraq çox maraqlı şəxsiyyətləri əhatə edən buraxılışımıza sizi dəvət etmək istərdik. Ədəbiyyat, incəsənət və elm xadimlərimizə həsr olunan verilişimizə sirdaş olmağı unutmayın. Böyük insanların gördüyü işlər də hər zaman böyük olur. Sirdaş, bugün gecə 12-də Xəzərdə.